Əziz və hörmətli qonaqlar, hörmətli ziyafət iştirakçıları, sazın, sözün, işığına toplaşan dəyərli insanlarımız, gözəl ziyanlarımız, hörmətli qonaqlar, hamınızı ürəkdən salamlayıram, hamınıza xoş gəlmişsiniz deyirəm. Bildiyiniz kimi, bugünkü məclisimizin əsas səbəbkarı öz ecazkar səsi ilə, gözəl mahnıları ilə, muğamları ilə ruhumuzu, könlümüzü, zövqümüzü oxşayan, ruhumuza yeni ovqət bəxş eləyən dəyərli xanəndə dostumuz Ziba xanımdır. Bugün onun 50 illik yubileyinə toplaşmışıq. Həm də bugün onun Muğam Mənim Həyatımdır kitabının təqdimat mərasimidir. Ziba xanımı ürəkdən təbrik edirəm, ona yeni-yeni yaradıcılıq uğurları arz edirəm. Qulaqların sevgisi gözündə Ziba xanım. Ruh oxşayan nəğmələr sözündə Ziba xanım. Arzuların dunduru, qazandın hər uğuru, parlayır günəş nuru üzündə Ziba xanım. Xoşlasın köşüm çağlar, al geyər bahçe bağlar, əlvan yanır çıraqlar sazında Ziba xanım. Daim gül açsın yazın, susmasın könül sazın, gün olsun ay Ziba xanım. Belə təbrik yazın, yüzündə Ziba xanım, yüzündə Ziba xanım. Təbrik edirəm, qırbəhəm. Alqışlıq, əlləriniz bağlı üçün. Deməli, hər bir məclisdə belədir ki, hər bir məclisin ilk başlanıcında axsaqqala söz verilir. Bugünkü bu ziyafət məclisinin də gözəl bir xeyir duaya axsaqqal sözünə ehtiyacı vardı. Ona görə də bugün zəhərli bir axsaqqalımız, gözəl ziyanımız Paşa Məllin məclisin qonağıdır. İlk sözü mən Paşa Məllinə vermək istəyirəm, buyursun. Demək ki, Tahir Şeymanın Navruz Şənliyi kəsirini deyib, Allah rəqisi səsi olan Ziba xanın yolunda yazdım, orada da oxudum. Buna da səsini, mən səsini var, buna da. Orada yazmışam bu şeyimi, bunu oxumuram ona görə ki, bu şeyin kitabda var, kitabda var. Ya burada qeyd eləmişəm ki, səndən kitab yazmaq, səndən böyük, dəyərli şeirlər yazmaq hər bir insanın borcudur, mənim də borcumdur. O günlər xanım zən elədi ki, bəs belə mənim gibi yürüb gələsəm, çox sevindim. Müəllimi Ziba xanıma şeirini o anda yazdım. Gözəl səs Allahın verdiyi nemətlərdən biridir, müqəddəs hədislərdən. Gözəl səs, Allah bir neçə şeyi özü verir, ondan biri də gözəl səsdir. Rübabə sarasan, yada düşazban, sehirli səsinə heyrələm hər an. Özünü görməsəm, elə sanaram, səsini qeyikdən gələn anaram. Bəmin ləfirdirsə, davadır zilin, bu səsə uyanlar yəqin ki, bilin. Yurduma edilən böyük ətadır, onu dəfk etməmək zənni xətadır. Neyməti görməmək böyük günahdır. Sonu peşmansızlıq amandır, ahdır. Yurdum təx etsin səsin Ziba, olsa duymayanın eyləsin topa. Kim bilir, bəlkə də komünistdən qalan, ya da ki, pərinin nəslindən olan. Sən də onlarsın, tarix olarsan, ötəzən əsrlər sənsə qalarsan. Təbrik edirəm, təbrik edirəm. Allah sizə ömür versin, yüz yaşında belə zaman qalasınız. Sizə də ömür versin, nə bunun bir şeyini çıxırıcaq. Təbrik edirəm. Hörmətli dostlar, hər biriniz xoş gəlmişsiniz. Hər birinizi salamlayıram. Gözəl dəyərli vaxtınızdan ayrıb, uzaq səfərlərdən, uzaq ellərdən, uzaq rayondan gələn qonaqlarımız var. Bizim çox hörmətli Tofiq müəllim buradadır. Bizim çox böyük sənətkarımız Sahibə xanım buradadır. Bizim uzaq eldən Şabrandan bura dəvət təşrif buyurmuş müəllimə, Qulam Hüseyin müəllim buradadır, şairimiz.
dəyərli ədəbiyyat müəlliməmiz, gözəl xanımımız buradadır, Tahirə xanım Həbibli buradadır, gözəl dostlar, hüquqşünaslar, Fikrət müəllim buradadır, Anar müəllim buradadır, Xəzər TV-nin başçısı Hidayət müəllim, direktoru buradadır. Gözəl insanlar, hər biriniz, hamınız mənim üçün dəyərlisiniz. Burada gözəl insanlar hər biri var burada. Hər birinə xoş gəlmişsən deyirəm. Sənəm xanım Sabayla xoş gəlmişsən deyirəm. Hər birinizə, Ramiz müəllim buradadır. Gözəl insanların hər birini alqışlayıram. Hər birinə minnətdaram, təşəkkür edirəm. Ayrı-ayrılıqda hər biriniz gözəl dəyərli vaxtınızdan ayrı bura gəldiyiniz üçün sizə böyük təşəkkür və minnətdarlığımı bildirirəm. Xoş gəlmişsiniz, yeyin için, duş eləyin və gözəl şiirlərinizdən bizlər üçün tövbələr deyin. Arif müəllimi salamlayırıq, gözəl qazimiz buradadır. Xoş gəlin, səfalar gətiribdi. Salman müəllimi salamlayıram, Maşdağı Mədəniyyət Bədi rəhbərinin direktoru buradadır. Hər biriniz, gözəl şairələr burada, hər bir insan hamısı bir-birindən artıq, bir-birindən üstün. Heç kəs burada bir-birinin artıq üstün deyil, yəni hamısı mənim üçün birdir. Hər bir, hamısı dəyərlidir mənim üçün. Gözəl bəstəkarlarımız buradadır, Aybəniz xanım, Almaz xanım, Kəmaləddin müəllim buradadır, İrandan təşrif buyurmuş Araz bəy buradadır. Nə deyim, hər birinə söz verdikcə dəyərli bir daha onlar haqqında danışılacaqdır, gözəl sənətkarlara söz veriləcəkdir. Xoş gəlmişsiniz bir daha. Allah razı olsun. Yer için şeyin. Sizler için hayat yoldaşımın bugün doğum günü olduğuna göre gençlik illerimizde bana yazdığı bir mahnını seslendirmek istiyorum. İcazenizle.
Ağcabədi rayon Mədəniyyət evinin mərkəzinin direktoru Tofiq müəllim bugünkü məclisin qonağıdır. Tofiq müəllimi səhnəyə dəvət edirəm. Buyursun. Seni aldırıram. İnşallah Allah buyursa, tezliklə, Ali Baş Komandanın əmri ilə, mən buna tam əminəm, bir zabit kimi tezliklə Qarabağda Azərbaycan bayrağı dalgalanacaq. Və biz tək belə yübləyləri yox, yubaqanı. Və sizinlə bərabər Qarabağ bayramında bir yerdə qeyd edəcəyik. Mən buna tək gəlməmişəm, öz qızımı da gətirmişəm. Gəl bura. Və mənim qızım Qarabağ Muğam Mərkəzini Muğam Şöbəsində oxuyur. Azərbaycandır. Və çox bir hədiyə olaraq söhbətçi Qarabağdan getirməyəm. Biz istəyirəm ki, burada bilən Qarabağ işləyəcək. Qarabağ işləyəcək. Thank you.
atılan değerli şəxsiyyətlərimizdən burada iştirak edir. Arif müəllim bugünkü məclisin qonağıdır. Sözü məmnuniyyətlə Arif müəllimə vermək istəyirəm. Görün. Çok köylendim.
ben onu istedim. Benim kadrimde yoktu diye görüyorum. İcazənizle bizim məclisimizde Yuvan Hüseyin müəllim var, Gəzəl xan. Sahibə xanım için bir şiir yazmış. Sözü verir ona şiiri söylesin. Sahibə xanım biraz sövrəldi. Ondan sonra biz məclisimize başlayalım. Mahur oxu, ey sahibə, bal kıyısın dodağına. Mahur oxu, ey sahibə, bal kıyısın dodağından. Heya isme daim senin, üzülmesin yanağına. Demirim ki bir dağınısın, Allah seni tekledi. Ətirini bir çiçəksən ki, dərinin gölbü dağbinlər. Göy qudalsın səmalərə, ərəbdən yedin ərətin. Göy qudalsın səmalərə, ərəbdən yedin ərəti. Şaz bayla hara qaçdın, bu bal səsin qalabinlər. Ses vermişti sedamıza. Günler keşke arası.
Ben de
iştirak edir. İlahi müəllimi məmnuniyyətlə səhnəyə dəvət edirəm buyursa. Dəyərli, hörmətli qonaqlar, hörmətli ziyalılar. Günləri Sıba xanımın ad gününə qoşmuşuq. Və kitabının təqdimatına. Sıba xanım, olarsınız. Mən çox danışmadım. Ona görə bu ziyalıların qabağında qarşısında bu yazarların qabağında danışmaq mənə çox çatındır. Ona görə şey aldandım da ki, cəsarət edib danışarlar. Hərbçilərimiz. Sabah hərbi param keçirlər. Doğrudan doğru qeydilətlər ki, ad görürüz. Onun üstə düşür, o ən xoşlaşmış. Mən sizə İndiyə qədər nə qədər iş görmüşsünüz, uğurlar qazanmışsınız, çox yaxşı. Ondan sonraki uğurlarınıza da gələcək qabiliyyətlər arzulayıram. Mən həmişə sizi bir xanım xadici belə bakaraqlarını görmək istəyirəm. Səsinizdə həmişə qüvvət olsun. Bax, sizi sevərdim hamısına. Xalq televiziyası olaraq, xalq televiziyası, mən həmişə bu söz deyirəm. Gün o gün olsun ki, elə sizlə, sizin o məlahətli səsinizlə Qarabağda qeydirlər. Bax, o hərbi paradı, bax, belə yönəndə Qarabağda, bax, belə orada parad keçirilər, inşallah. Mən sizə gələcək işlərimdə həmişə uğurlar, səsinizə qüvvət, bizim orduya da yenidə qüvvət, hamımıza can sağlayın. Mənim babam Koroğlu, Babək nəvi olubdur, Xaldır Sultan bəy kimi gözüm tabı olubdur, Sədri kasası daşıb, gözüm qabı dolubdur, daha bu torpan üstə dik-dik gəzə bilmirəm. Bu kişilikdən deyil, valla dözə bilmirəm. Daha qablamır vicdan, cənab ali komandan, göndər döyüşə məni, kedim alın qana qan, göndər döyüşə məni. Kərbəcərsiz, laçımsız, ağdamsız, xocalısız, şuşasız, Azərbaycanı tatsız görüb dözə bilmirəm. Mən ki xarı bülbülü özüm üzə bilmirəm, üzürəm dişəməni. Dişi qanlı canavar vurubdur dişəməni. Daha tablamır vicdan, cənab ali komandan, göndər döyüşəməni. Kedim alım qana qan, göndər döyüşəməni. Əlimləşmişəm yaman, yaman ipək olmuşam. Aşıq qandan qorxan bir ağrəy olmuşam. Ruhların qarşısında dili gölək olmuşam. Türk babası Türk olar, qurt babası qurt olar, mən zaman qurtlaşmışam. Daha tablamır vicdan, cənab ali komandan, göndər döyüşə məni, kedim alım qana qan, göndər döyüşə məni. Daha 30 ildir ki, üzürgən üstə məni, mən getməsəm aparmaz özgə bir kimsə məni. Köndər bu yolda ölüm, sənin qurbanın olum, bir qurbanlıq qoç eylə bu ateş kəsə məni. Aparcıdır düzündə kəs, hissə-hissə məni. Daha tablamır vicdan, cənab ali komandan, köndər döyüşə məni, kedim alım qana qan, köndər döyüşə məni. Thank you.
yemiş ha, böyle güzel tedbirler olsun. Benim yakın tutum. Buyurun, buyurun. Ben Ziba Hanım'ı tebrik edilmek için Kuba'dan gelmişim. Dünyanın o başında olsaydım da gelerdim. Çünkü beni buraya getiren sebep var. Beni getiren sebep Ziba Hanım'ın şahsiyetine, onun sənətine, yaratıcılığına olan diqqətdən, hörmətdən, məhəbbətdən ibarətdir. Mənim nəzərimdə insanlar iki cürdür. Var istedadlı insanlar, bir də istedadsız insanlar. İstedad insanla bir yerdə doğulur. Onu sonradan qazanma olmur. Varsa var, yoksa yoktur. Ziba Hanım birinci grup insanlara aiddir. Yəni istedadlı insanlara. Belə istedad da sənətkar olmaq demək deyil. İstedad zəhmətlə birləşəndə sənətkarlıdır. Nəsə yaratmaqdır. Ziba Hanım bəxti getirib ki, Allah ona həm istedad, həm də zəhmətkeverlik verir. Daim axtarışdadır, öyrənir, öz üzərində çalışır. İnsan da nə qədər öyrənirsə yaşayır. Öyrənməyi bitəndə onu yaşamağı da bitir, gözcük olur onda. Mən Ziba Hanım'ı həyatda qazandırıb bütün uğurlar münasibətilə təbrik edirəm. İlk kitabının işimizi görməsi münasibətinə təbrik edirəm. Yubileyi münasibətinə təbrik edirəm. Ona yeni-yeni yaratıcılıq uğurları arzulayıram. Və övladlarının, subay övladlarının toyunu görməyi arzulayıram. Bütün arzular həyata keçsin. Və icazənizlə bir şeir oxumaq istəyirəm. Bu şeiri Türkiye seferinde yolda veda eden Ziba Hanım'a demişim ve buyurun kulağısın. Hemen şiir kitabı çıkıyor, onu da getirdim. Çok güzel. Bu Ziba Hanım'ın bıraktığı kitapta hemen şiirler. Cefakeş ömrümün faiz çağında seninle rastlaştığım sevda bağımda. Sen solda dayandın, bense sağımda. Elə bir ildirim keçdi qarşımdan, ağlını bir anda aldım başımdan. Bilməzdim bu yaşda sevgi olarmış, məhəbbət yol tapıb qəlbə dolarmış, insanın ağlını başda qalarmış. Çəkinmək bilməyib ağ saç başımdan, ağlımı bir anda aldın başımdan. Hardaydın ömrün güneşan vaxtında, etrafa təlavət saçan vaxtında, bəxtimin üz tutup kaçan vaxtında, sən məni ayırdın dost sevdaşımdan, ağlımı bir anda aldın başımdan. Bu sevgi kudreti canlaştırar, sen kimi coşturar, aşıp taştırar, cavan ruh insanı tez kovuşturar. Kovuşma hırsındır cavan yaşımdan, aklını bir anda alır başımdan. Sağ olun. Thank you.
salıram, salıram.
Sağ olun, sağ olun dostlar. Balalarının xeyrinin görəsən, heç vaxt da ağlaz görməyəsən. Bizim proqası qaldı üstündə. Ben bunu kesmək istəyirəm. Bu da bir şeydir. Alkışlar! Balalarını görəsən, dəhrəsini görəsən balalarını inşallah. Bizə də verir. Bir yar sevdim.
Allah'a emanet olun.